Bizim təşkilat haqqında az çox məlumat vermişik. Təşkilatımızın məqsədi məramələri. Təşkilatımızda 97 təşkilat birləşib, konfederasiya. Yəni, şəhid anaları, İctimai Birliyi, Əsgər anaları, digər yeni həyat, İctimai Birliyi, ekoloji baxımdan, ekologiyanın inkişafı ilə bağlı qeydlər var, MMC-lər var, məhdud məhsələr var, cəmiyyətlər var, qeyri-hükumət təşkilatları var, saytlar var, qazetlər var. Yəni, təşkilatımızın əlində olan rıçaqlar, təşkilatımızın əlində olan ictimai rəyi formalaşdıra biləcək imkanlarımız az da olsa təşkilatımıza uyğun var. Ona görə də mən bu günləri təşkilatımızda sizlərin çoxluğunuzla və bizim də təşkilatın seçilən üzvləri Elmar, Bayram, Tahir. Yenə də sizə təşəkkür edirəm. Kiçik bir komanda ilə sizi qarşılamışıq. Ancaq vacib bir komandadır, hamı telefonlardır. Gözəl komandadır. Gözəl komandadır. Getdikcə də bu gözəl komanda. Bura gələn insanları süzgəcdən keçirilərək bu gözəl komandaya layiq olmağını arzuluyuram. İnşallah. Komandamız özünü idarə edir, özü-özünü maliyyələşdirir təşkilatımız. Komandamıza ətrafımızda olan dəyərli insanlar, müəyyən ətrafındakı olan xeyriyyəçi insanlara dəvət etməklə, dəstək olmaqla təşkilatımızın beynəlxalq tədbirlərini, respublika tədbirlərini keçirməklə hədəfimiz ictimai nəzarətin dövlət səviyyəsində qəbul olunmasına doğru aktivdir. Başa düşünürsün. Fərq eləməz. O, tək ki, cənab prezidentin dediyi ictimai nəzarət, necə ki, Milli Məclisdə qanun layihəsini həyata keçirdik ki, dayandırdılar, demişdi, dayandırasınız. Çünki kim istəyər ki, bunların özü-özünün əleyhinə qərar çıxarmaq? Bu qanunlar yəqin ki, dövlət səviyyəsində qəbul olar. Bizim hər birimizdən həmin o qəbul olunan qərarların bizə verdiyi səlahiyyətlərdən istifadə edəyərik. Ölkəmizdə yeni, Aydıxan Əbulov demişəm, yeni sivil vətəndaş cəmiyyəti modelini ortaya qoyarıq. Təşkilata çox ciddi baxarsınız və hər biriniz, Renat kimi, bu təşkilatın rəhbərliyinin, Çingiz Abdullayevin, Aydıxan Əbulovun, Rəşad Mahmudovun, Ramiz Quliyevin, Flora xanım Kərimovanın əlindən vəsiyyəni alasınız. Bizim muğam ustasına yəqin ki, Ramiz Quliyevin əli ilə vəsiqə verdirərik, üzv olarsa, müəyyən prosedur qaydalar varsa, Renat məsləhət bilərsə onu görərsiniz. Eyni zamanda təşkilat, Gənclər Təşkilatının sədri Renat Quliyevin Gənclər Təşkilatının sədri seçilməsini yəqin ki, alqışlarınızdan qəbul edirəm. Renat Quliyev 2003-cü il 15-16 oktyabr hadisələrində ölkədə keçirilən prezidentliyə uğrunda seçkilərdə bir qrup insanların küçələrə çıxaraq ölkədə ictimai əsayişi pozan qüvvələrə qarşı yaradılmış Sakitlik və İnkişaf Mərkəzinin Gənclər Təşkilatının sədri seçilir. Gələcəkdə əgərlərim hər hansı bir dövlətə dövlətçiliyimizə xoşa gəlməz hallar baş verərsə, elə Renat yenə öz dostlarla, idmançılarla və daha çox tərkibdə həmişə dövlətin yanında olacaq və dövlətçiliyimiz üçün öz cəsarətli xidmətlərini edəcək. Çünki birincisi o Şuşadandır, onun torpağı işğal altındadır, o şəhid ailəsidir, onun ailəsində şəhidlər var və onun birinci borcudur ki, bax, Azərbaycançılıq ideologiyası dövlətçilik yolunda, bax, orada olan o boyda kütlənin, o boyda insanların arasında, sırasında seçilənlərdən olsun. Təbrik edirəm. Sağ olun. Əziz dostlar, xoş gəlmişsiniz. Bugün Rasim müəllim sizə məlumat verdi. Burada 90
7 təşkilat, indi deyəsən 98 oldu, dünən də bir təşkilat gəldi. İnanıram ki, 2-3 günə 100 təşkilat olacaq. 100-ə yaxın qeyri-hökumət təşkilatı, ictimai birlik, idman təşkilatları, kütləvi informasiya vasitələri, internet, televiziya, portalları birləşdirən bir təşkilatdır. Təşkilat Rasim müəllimin gərgin əməyi nəticəsində formalaşıb, yaranıb. Sabitli və İnşaat Mərkəzi onun sədri olduğu bir qurumdur. Eyni zamanda Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzi. İstərdim ki, orada şəkilə diqqət eləyəsiniz. Ümumilli liderimizin yanındakı şəkil Söhrab Tahirdir, xalq şairimiz və Cənubi Azərbaycan ədəbiyyatında, ümumiyyətlə, Cənubi Azərbaycan Milli Azadlıq Hərəkatında çox böyük rolu olmuş. Eyni zamanda Heydər Əliyevin də sevimli yazarlarından biridir. O bizim ilk prezidentimiz olub. Dünya Azərbaycanlarının Mədəniyyət Mərkəzi, hansı ki bu illəri Azərbaycanda demirəm, kifayət qədər böyük tədbirlər keçirmişik, amma Moskvada və Ufada Dünya Azərbaycanlı intellektualların 3-cü forumunun 2 böyük tədbirini keçirmişik və orada da bizim indiki prezidentimiz, yəni damın prezidenti, dünya şöhrətli xalq yazısı Cingiz Abdullayev çıxış edib, Rasim müəllim çıxış edib, bizim təşkilatların nümayəndələrindən çıxışlar olub və çıxışlar da çox yüksək dəyərləndirilib. Təşkilatımızın missiyası həm ölkə daxilində, həm xaricdə yaşayan Azərbaycanlılara dəstək verməkdir. İctimai nəzarət deyiləndə ancaq fikirləşilir ki, biz icra hakimlərini işdən çıxarmaqla məşğuluq. Çünki onlar vətəndaşları müəyyən problemlərini həll etmirlər və cənab prezident də biz gəlmişə deyib ki, İctimai nəzarət xalq, xalqın qınağı məmurları məcbur etməlidir ki, onlar sizin kimi, bizim kimi vətəndaşların ümumi problemlərini həll etsinlər. Bu mənada biz maarifçilik işi görürük. Bu mənada biz vətəndaşlar bizə müraciət edir, təşkilatlar müraciət edir. Biz çalışırıq imkan daxilində onlara köməklik edək. Burada bayaq adlarını çəkdik. Bizdə Hüquq Departamenti, Gənclər Departamenti, Multikulturalizm Departamenti, Qaçqın və Məcburi Köçkünlərlə İş üzrə Departament və çoxlu digər şikayət və ərizələrlə bağlı departamentimiz var. Və bu departamentlərin əsas məqsədi əlbəttə ki, insanlarla, vətəndaşlarla, cəmiyyət və dövlət arasında olan hər hansı bir spazma, hər hansı bir gərginlik varsa bunu aradan qaldırmaq. Keçmişdə yəni ki, yaşlı nəslin nümayəndələri bilər, xalq məhkəmələri deyilən bir qurumlar, təsisatlar vardı. Məhkəməyə qədər insanlar arasında olan problem və yaxud dövlətlə vətəndaş arasında olan problem məhz orada, yadızadda xalq məhkəmələrində həll olunurdu, heç məhkəməyə də ehtiyac olmurdu və biz sevinirdik ki, Azərbaycan məhkumların sayına görə, cinayətkarlara görə ən aşağı sırada duran dünya ölkələri içində, respublikalardan, dövlətlərdən biridir. Və bu baxımda İctimai Nəzarət Koalisiyası çalışır ki, keçmişin ən yaxşı ənənələrini gətirsin, müasir dövrün tələblərinə uyğunlaşdırsın. Tutalım, biz yeni media ilə çox güclü işləyirik. Yəni ki, sizin böyük əksəriyyətiniz və Rinat bəyin özü də bizi Facebookda izləyib, gəlib, Rasim müəllimlə tanış olub. İnternet televiziyamız var, saytlarımız var, portallarımız var, elektron kitabxanamız var. Studiya haqqında məlumat verdi və siz gördünüz, konferans salımız var və bunların hər biri sizin özünüz üçündür. Yəni, siz avtomatik üzv olduqsa, bunlar istənilən vaxt gecə gündüz bizə xəbər eləmək şərti ilə əlbəttə ki, Rasim müəllimin xeyir duası ilə yübləyiniz, ad gününüz, idmanla bağlı hansısa bir hesabat xarakterini, tədbiriniz, iclasınız, yaxınlarınızdan görkəmli yazıcı və valideynlərinizdən yazıcı, alim, dəyərli, siyasi, ictimai xadim varsa onlarla bağlı hər hansı bir tədbiri biz burada sizə şərait yaradıb, burada keçirə bilərsiniz və bizim media orqanlarımız, yeni mediamız sizə bu mənada çox böyük köməkli göstərib bu informasiyanı, bu dəyərləri dünyaya çıxartmaqda, eyni zamanda Azərbaycan ictimaiyyətinə çatdırmaqda. Və bütün bunlar nə üçün? Əslində, bəzən bizə suallar olur. Rasim müəllim sizə məvacib verirmi? İdarədə pul alırsınızmı? Sizin nə marağınız var bunları edirsiniz? Onsuz da bizim müəyyən vaxtımız var ki, onu cəmiyyətə xərcləməliyik. Tutalım, mən vaxtımı cəmiyyətə xərcləməsəm, yazıcı kulturoloq olaraq, ya əsər yazaram, ya da ki, hansısa digər işlə məşğul olaram. Bu platforma, İctimai Nəzarət Koalisiyası platforması, vətəndaşları, müxtəlif düşüncə sahibi olan vətəndaşları, dünən məsələn, Əli Kəriminin başçılıq etdiyi Xalq Cəbhəsi Partiyasının rəhbərliyində təmsil olunan bir şəxs və onun ardıcılları gəldilər bizim İctimai Nəzarət Koalisiyasına üzv oldular. İçimizdə yapçı var, içimizdə müsavatçı var və digərləri də var. Bizim üçün onların siyasi baxışları əlbəttə saygı ilə yanaşırıq, əlbəttə Rasim müəllim
onların bir çoxlarını öz iradlarını bildirir və bir çoxları bura gələndən sonra dəyişilir. Bəzən həddindən artıq liberal olan şəxslər konservativ gəlirlər, bəzən həddindən artıq qiyamçı olan şəxslər düşünürlər ki, bu yox, bu vətəndə necə ki, İraqda inqilab adı ilə məhv elədilər İraqı, Yəməni məhv elədilər, Misirin iqtisadiyyatını 60 milyard ancaq turizmdən xeyir götürür, dağıtdılar. İnsanlar bunu görür, düşünür və fikirləşirlər ki, ölkədə hansısa bir problem varsa, o problemin həllində biz vətəndaş olaraq inisiativ eləməliyik və bu tipdə qurumlar, yəni ölkədə az-az sayda belə qurumlar var ki, belə işləyir, o cümlədən də İctimai Nəzarət Koalisiyasının nəzdində olan qruplar hansısa faydanı cəmiyyətə versinlər. Tutalım, bilmirəm, indi idmançıları biraz oxumaqla araları olmur, çünki vaxtları yoxdur, daha çox peşəkarlığını artırırlar. Məsələn, bizim təşkilat Yeni Yazarlar və Sənətçilər Qurumu kitabxana net yaradıb. İdmançılar oxumasalar da onların övladları üçün orada 5000-ə yaxın elektron kitab yerləşdirmişik və dünyanın istənilən bir yerindən o kitabxanaya girib sadəcə o kitabı endirib oxuya bilərlər. Dərsliklər, lüğətlər, ensiklopediyalar və digər-digər məsələlər. Ya Qaçqın.com-un bizim Qaçqın departamentin gördüyü işlər və digər-digər görülən işlər cəmiyyətin özünün inkişafı üçün və Cənab Prezidentin də arzuladığı sivil inkişaf etmiş, çiçəklənmiş Azərbaycanın gələcəyi üçündür. Ona görə də biz sizi salamlayırıq və bu üzvlü pasiv olmamağı arzulayırıq. Çünki bəzən elə olur ki, minlərlə bizdə üzv var, ancaq problem olanda gəlirlər bizə, yaxınlaşırlar, tez-tez gəlirlər. Problem həll olunandan sonra üzv müddət gəlmirlər və bizə də o təsir edir. Çünki bu insanlara biz nəyisə eləmişiksə, qarşılıqlı olaraq heç olmasa bizim tədbirlərdə gəlib iştirak etməlidirlər və özlərinin də bizimlə birlikdə olduğunu göstərməlidirlər. Hoş gəlmişsiniz və Rinald bəy, sizi təbrik edirik. Bizim və sənin simanda dostlarının hamısına, İctimai Nəzarət Koalisiyası ailəsinə xoş gəlmişsiniz. O ailənin bir üzvü kimi həmişə bizim yanımızda olmamızı arzulayın. Təşəkkür edirəm. Tahir müəllim, uzun müddət vergidə işləyib və vergi məcəlləsinin, vergi qanunlarının bir çoxları onun dövründə yazılıb və onun şahidi olub, köməkçisi olub, dəstəkçisi olub. Bu günlərində bizim sahibkarlığa nəzarət, sahibkarlıq fəaliyyətində şəffaflığa nəzarət departamentinin rəhbəridir. Tahir və Bayram Hacıyev bir-birindən ayrılmıram. Bunların hər ikisi bizim təşkilatda gələn gündən çox böyük dəyişiklər ediblər, dəstək olublar. O Heydərliyev Kürşəsinin yaranması, onların əməkdir, onların fəaliyyətidir. Ona görə Tahirə mənzum təşəkkür edirəm bayramdan. Bu birlik, təşkilat, hamısı gözəllikli, yumruq bir olmasa onda gücü olmur. Əlbəttə. Biz hər sayədə bir-birinə yer olmalıyıq. Bir, qabaqda bizim yükümüz ağırdır, torpaqlarımız işğaldadır. Gül kimi bizim Şuşamız, Qubadlımız, Laçınımız, Kəlbəcərimiz, saymaqla kütləmiz, çox adım biz təsəvvürü yoxdur o zamanda. Yaddan çıxıb başlaşdı. Yada salmaq lazımdır. Bizim təşkilatımız əsas məqsədindən mən belə gəlbimdə götürüm. Ən əsas məqsədindən biri torpaqlarımızın azad edilmək üçün. Bizim birliyimiz... Əlbəttə. Başlıca olaraq biz yurdumuzu, yuvamızı azad edilmək. Eyvəldir. Onu da azad eləmək üçün bizdəki o səmimiyyət, o istək lazımdır. Bizdəki o qədər səmimiyyət, biz, əgər hiss eləsəm mənim ətrafımdakı mənim Çin silahdaşımın nəsə ehtiyacı var, mən də artırıb burada tökürəm qıraqıbcağı, ancaq ehtiyacı olmadan mən bölüb bölüşmürəmsə, deməli, heç vaxt istəkdə də bölüşmək, hər sahədə bizə lazımdır ki, ürəkdən, səmimiyyətlə, böyüyümüzə böyük kimi, kiçiyimizə kiçik kimi, tayçuşumda tayçuşumda hörmətlə yanaşmaq. O istək, səmimiyyəti biz ortalığa çıxarda bilməsəm, bizdəki o cəmiyyət çıxartmış. Çıxartmışı şükür Allah lazım, qoruyub saxlamaq lazım. Gələcək nəsə də vermək lazım, bağlarımız var. Mütləq sizlərin dəstəyiniz. İnanıram ki, Qarabağla bağlı dövlətimiz bu işləri elə bir səviyyədə həll edəcək ki, İnşallah. Heç bizə ehtiyac olmayacaq. Ancaq dövlətimiz bizdən əgər istəyərsə istifadə edəcək. Biz daxildə rüşvətxor və korrupsiyonir məmurların tamahlardan uzaqlaşdırmasa, Qarabağ ala bilməyəcək. Birinci, çünki içimizdən təmizdir. İctimai Nəzarət Koalisiyasının təhsisçisi olduğu iki təşkilatdan birinin, yəni Sabit və İnkar Mərkəzinin Gənclər Təşkilatı Şurasının sədri Renat Dayan Tortudur.
Və onun gəlişidir, onun komandasının gəlişinin şirinliyidir. Öpürəm. Xeyirli olsun. Xeyirli olsun. Aylar ötür, il dolanır. Aylar ötür, il dolanır. Gedən geri dönən deyil. Laçın könlüm pərvaz edib, səmasından enən deyil. Bir dağa çox qədimdir mənim yaşım. Al olan sayıb bircə daşım, milyon ilə sönən deyil. Ana dilim ölən deyil, Azərbaycan ölən deyil. Həm arazam, həm də kürəm. Həm arazam, həm də kürəm. Axıb Xəzərə tökülməm. Ana dilim ölsəyər, mən də yönəm. Azərbaycan ölən deyil. Ana dilim ölən deyil. Mən də bu qədər bu gənclər ki, bura gəlib, hamısı bir-birindən dəyərli. Mən də mənim mərhum atam Söhrab Tahirin bir şeirini sizə ithaf edəcəm. Mən sizi bu qədər nədən sevirəm? Sizdən giley qeybət edə bilmirəm. Hətta mənə qəsdən bir pislik edən şəxsə də heç nifrət edə bilmirəm. Ey mənə dərs demiş əziz müəllim, mənə nifrət hissin vermədin niyə? Axı bu nifrət də bölə bilərdim mən də bu dünyanı bugün ikiyə. Ey nifrət, ey kədər, ey küdrət, dünyadan köçün. Nifrətsiz olmağı mən qət edirəm. Hamını bu qədər sevdiyim üçün bəzən də özümə nifrət edirəm. Kimə ki yaxşılıq edirəm hərdən, ürəyim sevinclə, fərəhlə dolur. Bəzən də yaxşılıq edə bilmirəm, bu mənim özümə bir pislik olur. Ey Tahir, qəlbinin, eşqini, ruhunu bildir. Ancaq onu da bil hələ dünyada, çox yaxşı olmaq da yaxşı deyildir. Öpürəm sizlər.